Tələsə tələsə yol gedirik biz. Bir ömür yolunu başa vurmağa. Bu yollar nizamsız, qanun qaydasız burulur gah sola, dönür gah sağa. Keçilən cığırlar dələ təpəydi, qarşı da elədi, elə sər asər. Özünə bənzətdi, bizi də əydi. Hər gün keçdiyimiz yollar, döngələr. Nə isə arayar, nə isə izlər, əyri cığırlardan keçənlər hələ. Bu əyri döngələr, bu əyri izlər dedik çıxmalıdır axır düz yola. Düz yola çıxmadıq, qarşı dağ, dərə. Yollar əydi bizi, biz də əyildik. O qədər öyrəşdik əyintilərə, bu əyri yolları biz qayda bildik. Hələ çıxmasa da yollar düz yola, düzü heç olmasa əyridən seçək. Qorxum ondadır ki, yollar düzələ, biz yenə düz yolu əyilib keçək. Qorxuram düşməyək vərdişimizdən, ayrıla bilməyək, biz yenə bizdən.